Haberi hardan elde ederiz? Nece elde ederiz? Nece bildiriz? Ay yetişi ser ser bilmişim. Polis bölmesinde haber verirler. İlk haberi sonra da Naxçıvan'dan zenginler de alacağım. Bilir bir aile askeridir. Akşin de 9 aile askeridir. Balamın gelmeyle 5 ay kalmıştı. Balam o şaxtalı kışlı günlerden çıktı, sevindi. Danışmışsınız, əlaqə saxlamışsınız qabası da. Ayın 4'ü danışmışsınız. Həmin vaxtdan xəbəriniz yox idi? Yox, ayın 4'ü son danışığımız olub. Hətta mənə dedi ki, maxı qalacağım. Sən aparacağım Naxçıvana, Duzdağın azada, orada qalarıq, sənə malı cəhət edəcəm. Özüm işləyib sənə baxacağım, çətinliyim qutaracaq. Buydu balamın mənə baxmaq. Buydu balamın gəlməyi. Neçə günü idi ki, yox idi? Görün balamı necə döydülər.